gün səhər saatlarında Ermənistan Respublikasının ərazisindən Azərbaycanın Gəncə şəhərinə Smeç, Toçka-U və digər bu kimi artilleriya zərbələri endirilib. Nəticədə Azərbaycan Xarici İşlər Nazirliyinin məlumatına əsasən bir nəfər ölüb, 4 nəfər yaralanıb. Fövqəladə Hallar Nazirliyindən bildirilir ki, Ermənistanın Gəncəni atəşə tutması nəticəsində 2 nəfər dağıntılar altından çıxarılıb. Bunun ardınca Ermənistan Müdafiə Nazirliyi açıqlama yayaraq qeyd edib ki, güya onlar Gəncədəki hərbi obyektləri hədəf alıblar. Azərbaycan Müdafiə Nazirliyi bu açıqlamanın təxribat və yalan olduğunu bildirib və düşmən tərəfindən açılan atəş nəticəsində din sakinlərə, mülki infrastrukturlara və qədim tarixi tikililərə ziyan dəydiyini qeyd edib. Əvvəlcədən bildirildiyi kimi, ordumuz tərəfindən dərhal adekvat cavab tədbirləri görülüb. Beləliklə, Xankəndi şəhərində həyəcan siqnalı verilib və şəhərdəki hərbi nöqtələr bombalanıb. Bombardıman görüntülərini isə Müdafiə Nazirliyi rəsmən yayımlayıb.